Tovuz rayonunda borc üstündə yaranan mübahisə ölümlə nəticələnib. Hadisə rayonun Əyublu kəndində baş verib. Belə ki, kənd sakini 34 yaşlı Tural Hüseynov dostunun pul borcunu tələb edərkən 36 yaşlı həmkəndlisi Bəxtiyar Əkbərovla aralarında mübahisə yaranıb. Ətrafdakıların müdaxiləsi ilə onlar bir müddət sakitləşsələr də yenidən aralarında gərginlik artıb. Sərxoş vəziyyətdə olan Tural Hüseynov bıçaqla həmkəndlisinə xəsarət yetirib. Bəxtiyar Əkbərov xəstəxanaya aparılan zaman yolda dünyasını dəyişib. Qonşunun uşaqları, cavanlar aralıflar bunları. O çıxıb bəri evinə gəlib, o da qalıb atası evinin qarşısında. Sonra bu gəlib bıçağı götürüb, gedib elə bir bıçaq vurub. Onunla da sonra çıxıb yaşayırmış. Dərhal bunu maşına götürüb, təcili yardım aparmaq istəyirlər. Elə yolda qovlara deyilənə görə qovlara çatanda həyatını itirib. Qeyd edək ki, hadisəni törədən Tural Hüseynov polis tərəfindən saxlanılıb.